Bugün Azərkitab Kitab Təbliğatı Mərkəzində Skandinaviya-Azərbaycan əlaqələrində gənclərin rolu mövzusunda konfrans keçirildi. Gənc Politologlar Mərkəzinin sədri İlkin Əliyev tədbir iştirakçılarını salamlayaraq bildirdi ki, konfransın keçirilməsində əsas məqsəd Azərbaycan-İsveç əlaqələrini daha da möhkəmləndirmək, inkişaf etdirməkdir. Bu məqsədlə UMAF Gənclər Təşkilatının sədri Siyavuş Derakti və Gənc Politologlar Mərkəzinin sədri İlkin Əliyevin birgə təşkilatçılığı ilə İsveç Krallığında, Norveçdə və Amerikada yaşayan 20-dən çox gənc Azərbaycan Respublikasına səfərə gəlib. İlkin Əliyev qeyd etdi ki, səfərin əsas məqsədi Azərbaycanı tanıtmaq, gənc və müstəqil dövlətin yeritdiyi daxili və xarici siyasətin mahiyyətini, onun iqtisadi turizm potensialını, tarixini, mədəniyyətini, idmanını, ən əsasısı gənclərin həyat tərzini, təhsil almasını Avropa, Amerika və dünyanın başqa dövlətlərindən gəlmiş gənclərə öyrətməkdən ibarətdir. Azərbaycan Respublikasının Prezidenti Administrasiyasının İctimai-Siyasi Məsələlər Şöbəsinin sektor müdiri, Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü Qafar Əliyev belə tədbirin keçirilməsinin əhəmiyyətindən danışdı. Bildirdi ki, müasir dövrdə dövlətlər arasında əlaqələrin qurulmasında gənclərin rol danılmazdır. İki sahil qəzetinin baş redaktoru, Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü Vüqar Rəhimzadə Azərbaycan-Avropa əlaqələrində enerji amilinin rolundan danışdı. Bildirdi ki, müstəqilliyinin bərpasından ötən 27 il ərzində beynəlxalq birliyin fəal üzvlərindən birinə çevrilən Azərbaycan hər zaman Avropa İttifaqı ilə münasibətlərə xüsusi önəm verib. İstər Avropa İttifaqı, istərsə də quruma üzv olan ölkələrlə ayrı-ayrılıqda qarşılıqlı faydalı əməkdaşlıqlar qurulub, müxtəlif sahələri əhatə edən münasibətlər daha da zənginləşdirilib. Səs Media Qrupunun rəhbəri Bəhruz Quliyev isə çıxışında Azərbaycanın inkişafı mətbuat sahəsində dövlətin göstərdiyi diqqət və qayğıdan danışdı. Bildirdi ki, Sovetlər dövründə mətbuat kommunizm ideologiyasına xidmət etsə də, ümummilli liderimiz Heydər Əliyevin Azərbaycanda rəhbərliyə gəlməsindən sonra mətbuatımız milli düşüncənin və milli şuurun inkişafında mühüm rol oynamağa başlayıb. UMAV Gənclər Təşkilatının sədri Siyavuş Derakti konfrans çərçivəsində ölkəmizə dəvət olunan 25 gəncin Azərbaycanı yaxından tanımasının əsasında mühüm amillərin dayandığını vurğuladı. Bildirdi ki, müasir dövrümüzdə ölkələr arasında belə səfərlərin baş tutması təqdirə layiq haldır. Konfransda digər çıxış edənlər də Azərbaycan Respublikasının yeritdiyi daxili və xarici siyasəti, ölkəmizdə mövcud olan dini tolerantlıq və multikulturalizm mühitini, aparılan uğurlu iqtisadi, siyasi və hüquqi islahatların, eləcə də gənclər siyasətinin, Dağlıq Qarabağ problemlərinin mahiyyətinin və danışıqlar prosesinin gedişini İsveç Krallığında yaşayan gənclərə çatdırmaq məqsədi ilə 2018-ci il oktyabrın 28-dən noyabrın 4-ünə qədər 20-dən artıq gənc təşkilatçılar tərəfindən Azərbaycan Respublikasına dəvət olunmasını yüksək qiymətləndirdilər və belə tədbirlərin keçirilməsini dəstəklədiklərini bildirdilər. Şəmsiyə Əliqızı, Şəfiqə Dadaşova, Araz Vəlili, İki Sahil TV.